Bugün sizə boyun və bel yırtığı müalicəsi necə aparılır onu göstərəcəyim. Prolaterapiya məhlulu mexanizmi ondan ibarətdir ki, qıcıqlandıraraq orada sağalma sistemini, zədələnmiş nahiyədə sağalma sistemini aktivləşdirir və həmin nahiyənin özü-özünü bərpa etməsinə kömək edir. Prolaterapiya olunmuş nahiyədə sağalma hüceyrələri orada fəaliyyətə başlayır və həmin nahiyəni bərpa edir. Bu proses 3-4 həftəyə tamamlanır. Ona görə biz 4 həftədən sonra xəstəni təkrar görürük və növbəti proseduru edirik. Adətən 4-6 prosedur bizə kifayət edir ki, tamam ağrılardan xilas olaq. Prolaterapiya müalicəsini ölkəmizdə ilk tətbiq edən və tədris edən həkim mənəm və bizim mərkəzimizdə prolaterapiyanın bütün müalicələri tətbiq edilir.